Zarafat gördük, əziz dəyərli kanalın izləyiciləri. Hal-hazırda biz Eldar Həsənov, Yasaman rayon icra hakimiyyətinin başçısına məxsus oladığı iddia olunan restorandayıq, Dəyirman restoranda və bu restoranın bugünləri açılış günüdür. Açılış günü olmasına baxmayaraq, restoran artıq neçə saatdır, bütün qapları bağlıdır və zəncilərlə yalnız içəri buraxılır. Salam, hər vaxtınız xeyir olsun. Bugünlərdə Dəyirman restoranın açılışıdır. Yox hələ. Və bu restoran iddiaları əsasən Yasaman rayon icra hakimiyyətinin başçısı Eldar Həsənov məxsusdur. O haqda nə deyə bilərsiniz? Və niyə görə yalnız zənglərlə bu restorana maşınlar buraxılır? Baxın, gördüyünüz kimi, əziz izləyicilər, Yasaman rayon icra hakimiyyətinin başçısına məxsus olunduğu iddia olunan Dəyirman restoranına yalnız buraxılan maşınlar zəncilər əsasında buraxılır və qapılar da hər tərəfdən bağlıdır və gördüyünüz kimi, mən jurnalist Əvəz Hafizli, Kanal 13 televiziyası canlı yayım gedir. Çox güzel, niyə gəlmişsən ki bura? Çəkiliş eləyirəm. Bir dəqiqə də, xaşıq üçülü. Niyə görə bağlayırsınız? Onsuz da restoranın giriş çıxışı bağlıdır. Restoran işləmir, bir. Restoran işləmirsə, niyə görə restorana gələn xarici maşınlar zənglər əsasında 5 dəqiqə gözlədiyidən sonra buraxılır? Burada isə xarici maşınlar... Yəni, bura, bir dəqiqə, bura gəlmişsən ki, əlvi çək canlı yayım gedir. Ümumiyyətən bu restoran Yasaman rayon icra hakimiyyətinin başçısına məhsus olunduğu iddia olunur. Kim deyir, qələt eləyir. Xaşəm, təkir eləmin, canlı yayın gedir. Kim deyir, səhv deyir. Bə niyə görə buraxmırsınız da? Kim deyir, səhv deyir. Niyə görə buraxmırsınız, mühafizə çəkmişsiniz üstümüzə? Elə deyiniz birinci qanun pozuntusudur. Mən çəkiliş eləyirəm. Restoran açılış gündür bu günlər. Vətəndaşlar gəlir, xidmət göstərirsiniz. Ölkədə karantin qaydalardır. Və mən bu günləri bir jurnalist kimi sərbəst çəkilişdə çəkilişimi eləyirəm. Niyə maneçilik törədirsiniz? Sən kimsən, sənin nə ixtiyarın var burada işin? Mən çəkiliş aparıram. Qanun pozuntusudursa gedin, zəng eləyin polisə və ya digər qurumlara. İş bizi görün. Bak, gördüyünüz həmin bu Dəyirman restoranının iki girişi var, digər girişi qapısı bağlı və bu giriş isə maşınlar gəldiyi zaman və xəbər edirlər və qapı açılır, maşınlar bu həyətə girir. Düzdür, mühafizə xidmətləri restoranın əsas içəri, zala girişi bağlayıblar, buraxmırlar və iddia edirlər ki, bugün restoran fəaliyyət göstərmir. Lakin biz görürük ki, fəaliyyət göstərməyən bir restoranda canlı yayım gedir, yəqin ki, müqavimət zat heç bir şey göstərməzsən. Qoy, mən çəkilişimi aparım. Yəni, mən sizə hörmətsizlik eləmirəm. Siz də mənə hörmətsizlik eləməyin, canlı yayım gedir. Ya mən çəkiliş apardım və burada bildirirsiniz ki, baxın, burada bildirirlər restoran fəaliyyət göstərmir və mən sizə... Siz yalan danışırsınız da burada, mənə yalan danışırsınız ki, bu restoran bu gün işləmir. İşləmir. Bugün bu restoranın açılışıdır. Açılış adam var burada. Və bu qədər maşınlar, içəridə olan qonaqlar nədir? Yoxdursa ki, canlı yayım gedin göstərin. Sən onu yığışdır. Niyə görə? Telefonumu ver, telefonumu ver, mən Səmirdən söz deyim ki,